Balıklar var çoxlu. Üzürlə. Kameranı yaxşı dolandıramıram çünkü dediyim şu koymurlar o kadar. Burası Kyoto Garden. Burada koymurla film çəkməyə mən biraz cüzlindən bir az dolandırdım. Çox gözəl, asafalı bir yer. O qılada gözəl. Görün nə qədər insan var burada. Attım başı o kadar insan yarıb düşəsdən ayak koymağa yer yok. Burada pul atırlar, bu da bir biznes. Herkes salabilse o ortada bir yer var oraya ya o kasa kümünün içerisine. Oradan yani biznes eləyiblər. Həqiqət pul çayxanası özləri üçün. Belən Kyoto Garden içərisindəyik. Üstə tərəf fərqli dizaynlar veriblər bağa, çox gözəl bağa. Burada vaqən məsəlləri tapmaq çox zordur. Əvvəlminci serisi dahi zordur. Onun üçün feylən hələ Arashiyamaya getmək istəyirəm. Film çəkib sizlərə də göndərəm. Amma görəm necə tapa biləcəm hələ o treni getmək üçün. Değerli dostlar, geldik Arashiyama adında bir cəngəlli bir yerler var. Cəngəl halətində bunları görməyə. Çox gözəl məntəqədir. Ümidvaram ki siz de ləzzət eləyəsiniz. Bəli, burası da Arashiyama. Baxın görün nə qədər insan gəlir. Ben biraz bebakta kalmışam. Yaxşı olardı ki saat 1'də qabaq burada olaydı. 12'də də civarda olaydı. Ah, yaxşı olardı. Hala da hava çok gözəldir. Bəli, buranı gəzib dolanıb qutarınca 2 saat çəkəcək. Onda biraz bebakt olacaq. Ta otelə də gedib çıxmaq. Hər nəyəsə görək necə olur. Ağaçlar da gözəl, çiçək açıbdır. Çox mənzərəli. Buradan bilet almalıyıq. Və içəri getməyə izin üçün. Burada məbəd qahları. Sonra gedirik Bambo cəngələ. Burada xaricəlilər gəlirlər, Japonların libaslarını giyirlər, əhsə saldırır. Burada bəzi balıqları var. Görüşəbilsən. Çok güzel, burada qoxu gəlir, iyi gəlir bu güllərin. O qılada gözəldir, baxın bax. Ağaçlar görünə gözəl gül açıb.
Ah. Ağaçlar çok güzel Gülacığım. Bura millət bu aylarda gəlir, çünki burada ağaçların güləsən vaxtıdır, çoxu bunlardan ötürü gəlirlər. Fövqəladə qəşəngdir. Elə gəlirsən ağzın başa qar yağıb. Elə ağab bax. Bu fövqəlādədir. Vay, bura gör nə gözəldir, bəh bəh. Fövqəladə gözəldir. Bambu ağaçları. Ne uzundur ha. Dostlar, vay vay. En güzel bura. Bak. Bakın havaya. Burada kölge. Yani ne kadar da gün olsa burada gün düşebilmez bura. Bura kölge olur. Ağaçlar çok uzun. Şayet 7-8 mertebeden uca. Ve çok güzel mənzərəli. Fövqəladə gözəl. Vay. दीदी अपन तो पहुंच गया नीचे ठीक है तो क्या फर्क पड़ेगा हाँ मतलब ये रेलवे स्टेशन आ गया है Halara gedək, halar qalsın. Oh. Gözəl. Heç buradan çıxmaq istəmirəm. Heç bu məhəbbətədən eşiyə çıxmaq istəmirəm. Oh, çox gözəl. Burada dəriyə çox gözəl qayıq da gedir. Onu əldən verir, aşağıda qayıq gedir. Çox gözəldir. Burada aşağıda qayıqlar görə bilərsiniz. Belə ki görürsünüz. Aşağıya getmək biraz zor. Bəli, çox cəlibdir. Burada da meymunlar olur. Meymunlar da deyirlər gecələr gəlir. İndi buracan ki mən görənmədim. Çox gözəl, çox gözəl. Çoxlu qayıqlar var. Nə qədər qayıqlar var. Fövqəladə gözəldir.
Meymunlardan da heç xəbər yox. Gecələr o dağda, o dövrəbərdən gəlirlər. Hələ indi bir şey görsənmir. Neredəki bunların alışqaları, insanlar bunları çəkir də o tərəfə. Bax, böyle məsələ götürdü, adamı aparır. Aa. Bye bye. Körpüdən yavaş-yavaş o tərəfə gedək, onlarda görək nələr var.